Yeni fikir yarışmasını, müsabiqəsini keçirmədən əvvəl biz texnoparkı qurduq, texnopark təsis olundu. Əlbəttə ki, texnoparkın təsis olunması bu müsabiqəni keçirməsini zəruri etdi. Biz niyə görə yeni fikir müsabiqəni keçiririk? Əlbəttə, eyni zamanda qeyd etmək lazımdır ki, biz yeni fikir müsabiqəni keçirən təkcə Qafqaz Universitetində deyil, bütün Azərbaycan gənclərinə şamil edirik onu. Azərbaycanda, Azərbaycan gənclərində olan yeni fikirləri biz toparlayıb ondan sonra münsiflər heyəti qarşısına dəyərləndiriləcək və ən yaxşı yeni fikirlər Texnoparkda artıq ofisdən təmin olunacaq və yeni fikirlər inkişaf etdirilərək onlar gələcəkdə sahibkarlıq kimi, yeni biznesin formalaşmasına, yeni dəyərin formalaşmasına rol alacaq. Toparlasaq, yeni fikrin təşkil olmasına əsas səbəb məhz Texnoparkın fəaliyyət göstərməsinə yeni fikirlər zəruridir. Ona görə biz müsabiqəni keçiririk ki, biz ən yaxşı yeni fikirləri əldə edək və onun orada inkişaf etdirilməsinə dəstək verək.